Oktyabrın içində Azərbaycan prezidenti İlham Əliyev Sumqayıt şəhərinə səfərə gəldi. Dövlətimizin başçısı, xalqımızın ümummilli lideri Heydər Əliyevin şəhərin mərkəzindəki abidəsini ziyarət elleyərək önünə gül dəstəsi qoydu. Şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizovsa vaxtlar Sumqayıtda görülən abadlıq və quruculuq işləri barədə prezident İlham Əliyevə məlumat verdi. Bildirildi ki, abidənin ətrafında xeyil abadlıq işləri görülüb, yaşayış sahəsi artırılıb.